bu kəndin florası təmiz dəyişilib. Nəyə dəyişilib? Florası, yəni flora aləmi, bitki aləmi. Mən neynəmişəm ki? Neynəmişsən? Hələ sən sual da verirsən. Hara sağlam çol gördün, ya kökündən qoparırsan, ya da doşan kimi gəmirirsən. Nədən? Ay, Hüseyin, sən neçə yaşın var? Dədə bilmirsən, 35. 35. Heç mərd de görün. Bu 35 ildə səni heç bir öpmüşəm mi? Dədə, uşaq vaxtı, amma indi yadında deyil. Yadan gəlmir. Bilirsən, niyə öpmüşəm? Çünki sən 35 yaşına qədər heç bir səmərəli iş görməmsən. Amma indi bəyəndim. Can, anası ölmüş, yazığım gəlir ona. Hoş gəlmişsən. Nə yedi, nə içdi bilmirəm dana. Bəlkə hacından ölüb yazıq, hay. Ay xala, qoşqarı deyirsən, doğuşa. Hə dana, hə qoşqarı deyirəm. Qoşqarı deyirəm, bəlkə kimi deyəcəm. Aballı xala, bəs anı sən o doğuşanın, qoşqaranı? Ay Allah, qoş çağırım görüm. Ay qoşqar, qoşqar, huuu! Beyefendi, ballı sizin karınız mı? Hay? Ballı diyorum, sizin karınız mı? Karı ne şu Laz? Bu ne diyor ya, karı nedir? Dede deyir ki, yani hanımındır, karı hanımındır. Hanımındır, hanımındır, zaman, özel göçek, kadındır. Özse, özüm onun Biriska neter deyirlerek Türkçe. Ne? Biriska. Yaxşı adı var, ballı, ballı ses. Bilirsən, ballı hala, oy. Evde darıxıram, ey. Hə, çok da yata bilmirəm. Elə yatdığım ancaq elə 2 saat olur. O da yatamaya yatmayam. O ya 2 saat niyə bala? Bu boyda gecəni Allah pala əlimdən alıb, yıxır yat sabaha kimi nə qədər istəyirsən. Burada evlər necə gözəl, necə sərfəlidir. Ucuzdur ha evlər. Hə, dayın istəsə hələ birini də özünə alır. Evlərin içini sən görmüsən? Yox. Gör, bax, gəl gedək baxalım evlərin içində. Çox sərfəli qiymətlərdir. Ürəyim açıldı yəla, Baysma. Gəl, gəl, gəl. Oxumaq istədim, oxumaq. Oxumaq istədim, oxu da, kimsə durmaq. Doğrudan deyirsən. Oxu. O boyda yol gəlmişəm, oxu, mən də bir sənə əl çalım. Şimdi bana kaybolan yıllarımı versələr, şimdi bana seninle bir ömür vaat etsələr. Sən bizdən şikayət edəcəksən, onda biz də səndən şikayət edəcəyik. Pa, bildin? Xeyr ola, mən neynəmişəm ki? Qapından artına qaracaqsan, al gəl ot təpəndə. Bax bu yazıq uşaq, sənin zülmündən qaçıb gəlib gizlənib mənim ölümdə. Ay, bir dinləsənə! Sənə necə almışam, evə bax. Boy! Şirin dayı. Ay, gitmirim, baxıcı. Sən burada nə üzürsən, hə? Mən buradan ev almağa gəlmişəm. Atam şaka yapar. Hitler bizim qonşumuzdur. Ev almağa gəlmişəm. Hə, ev almağa gəlmişəm. Şirin dayı, bu yaxdı mən burada Əhmədi gördüm aşağıda. Əhməd oturmuşdu. Əhməd kimdə? Krisanlı oğlu. Beyfəndi, Krisa nə demək ki? Krisa sizin dildə fəarə deməkdir. Atam şaka yapır. Bizim qonşumuzdur, çox simicdir, ona görə elə deyir. Hə, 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 yaxşı gəlirəm. Ata, mən gedirəm. Bakıdan gələndə Alanya, dostum zəng eləmişdi, dedi ki, bir görüşək. Mənim telefonum yoxdur, qalaram burada. Narahat olma, dədə, mən gəlib sən axtaracam.
Yaxşı, sağ ol. Yaxşı. Sağ ol, sağ ol. Aa, İsmail Bey, siz mi aramıştınız beni? Evet, evet ben aramıştım. Sizden ev almak istiyoruz. Evet, ev almak istiyoruz. Evet, bakayım. Ay, dayım gülüm ha. Ay, buranı oradan gelip takmışsınız buraya? Necə gelip çıkmışsınız buraya? Kim deyim size gelip biz buraya takmışsınız? Açığı Şirin dayı. Ballı xaladan soruşdum ki, Şirin dayı hara gedib? Dedi Hüseyin'lə Türkiyə gedib. Alanya'ya ev almağa. Alanya'ya ev almağa? Hə. Sən ev alırsan da onda burada. Yox, hey, mənə dedilər ki, orada evlər çox ucuzdur Alanya'da. Hə. Dedim elə birini də mən alım da. Hə, biz də alalım. Maladis, maladis. Özü tutursan da yaqın, hə, ona görə. Ay, yox, Şirin dayı, məndə pul var. Haradadır məndə o qədər pul gəlim ev alım? Bəs... Nişanlımın dayısı alır. Hə? Hansı dayısı? Onun dayısı meyxana... O da mı meyxana deyir? Öz dayım da, yadınızda deyil. Meyxana deyir, hə? Hə, dedi ki, gedin bəyin hansını istəyirsiniz, mən alacağım sizin üçün. Yaxşı, mənə baxayım. Bayaqları dedin ki, bəs o gədə sünniləri də buradaydı. Tək idi mi? Aşağıda oturmuşdu. Ay, köpürləmə, götürün. Tək idi. Tək idi? Mən nə bilim, kimlən idi? Oturmuşdu da orada, bilmirəm, yanında adam var idi, yox idi, fikir vermədim. Amma deyəsən, tək idi. İsmail Bey, siz nasıl bir ev istərsiniz? Valla, nə bilim, elə nəyiz var, göstərin, baxaq görək nə var. İki odalı olsa daha iyi olur. Peki. En güzelini göstərim bizi. Tamam, gidelim, sizə göstərim. Gidək. Amma sizi aşağıda o zaman çay içməyə davet edirəm, olur mu? Ay, yox, iyi, özüm işim var, mən özüm ev taparam, siz gedin. Gedin. Gedirsən, sevindiyindən qoyub mənə atıb gedirsən. Mənə də gözlə də. Yalancı olur. Yalancı elə kimisiniz elə? Özünüzsünüz elə. Nə oxşuyurlar bunlara bir bax. Ballı xanım. Hə? Xahiş edirəm bizi təhqir eləməyəsiniz. Buyur. Əsl yalancı elə sizin əriniz o Şirindir. Əriniz yox. Ömür gün yoldaşınız. Ayə. Yalancı sizsiniz. Bildin mi? Ay qardaşlar. Nə olur niyə qışqırırsınız? Gəlib xalqın evində, həyətində, səssüzü atmışsınız boş-boş. Nə olur, bir oturaq sakit-sakit. Belə baxıram ki, özdə ziyalı adamları oxşursunuz, oxunmuş adamları oxşursunuz. Bir əyləşin, bir stəkan çayımızı için, bir oturaq qəşən söhbət eləyək. Görək bu Şirin dayı sizə neyiniyib və yaxud nəyiniz ortağı düşüb bölüşə bilmirsiniz. Əyləşin, oturaq bir əməlli başda söhbət eləyək. Bax elə. Eyləşin. Adam balası kimi. Deməli ilk öncə xanım, mən sizə həm doktorumuz adından, həm öz adından təşəkkür bildirəm göstərdiyiniz diqqətə görə. Və
Çok sağ olun ki bize şeriat yaratmışsınız ki biz size öz problemlerimizi açıklayıp danışabiliriz. Ay mədəni mədəni danışıb durmayın. Məni adam balası kimi başa salın görün mənim kişim Şirin. Sizə nə qayırıb? Ha? Ay xala sən Allah deyən görək. Bir hələ insanlar özləri danışsınlar görək ki bu Şirin kişi bunları nə yiyib. Elə mən də onu soruşuram dana. Ha sən görsən bunları yaxşı tanımırsan. Bunlar kəndin başına oyun açanlardır. Ah sizin adınız Sümbüldü. Bəli necə bəyəm? Nə gözəl adınız var. He. Çok güzel bir ilmi adınız var. Ümumiyyətlə, sümbüller sadə ve mürəkkəb olmaqla iki yerə bölünürlər. Mürəkkəb sümbüller arpa, çolda, buğda olarak müəyyən növlərə ayrılmışlar. Sümbüllərin istehsalı mürəkkəb bir proses olsa da... Bunu bir dəqiqə dayan görün. Ay Abişim müəllim, bu haqda sonra söhbət eləyəsən. Sən çiçəsən səsməliyə məsələyə. Mən sonra danışırsam. Əsas məsələyə getirmək istəyirəm. Sözümün canlı deyiləm. He. Demək xanımlar, diqqətinizə ərz edeyim ki, üç gün bundan qabaq. Şirin dayı, yani sizin hayat yoldaşınız. Ben akşam rabelerinde saat 9-8 üstü ben onu dükkanda gördüm. Neyse alışveriş eliydi. Sonuçta bu yakınlarda Türkiye'ye geleceğini söyledi bana. Bilirsiniz ben çok sevindim. Ben ona ne arzulayabilirim? Ancak yakışı yol, hoş istirahatler arzu ettim. O da bana güzel ve hoş olan arzularını bildirdi. Ve benim çok güzel agronom olduğumu bildirdi. Ve hatta ürəyimdən bir tikan çıxar, dedi ki, bu kənd, bu il sənin qədrini bilmir. Mən kövrəldiyim, kövrəlməyə bilmərəm bu sözlərin qarşısında, təbii ki. Və mənə sənin bu calaq elminin artıq ölkəmizin hüdudlarından kənara çıxmağının vaxtı gəlib çatdığını bildirdi. Mən bu ideya qarşısında sustum sadəcə. Və mənə kömək edəcəyini bildirdi. Və bildirdi ki, Türkiyə telekanalının birində onun nəsə bir yaxın dostu işləyir və məni orada müəyyən bitkilər haqqında verilişə çəkəcək. Məni verilişə çəkəcəyinə söz verdi və inandırıcı bu idi ki, mənim yanımda telefon açdı Türkiyəyə və dostu ilə danışdı. Danışdıqdan sonra mənə bildirdi ki, səni bu gün yox, sabahki verilişə çəkəcəyik və sən öz elmi ixtiralarla danışacaqsan və səni bütün dünya tanıyacaq. Mən də çox həvəsləndim. Və verilişin vaxtını soruşdum, dedi 19.30 nərəsi böyle akşam saatləri falan olur da yəni çəkə biliriz. Evet, həmən evə qaçdım. Evdə bütün elmi işlərimi, aldığım qramatalı, calaq edeyim bitki növlərinin qurumuş hissələrini bir qoluğa yığıb gətirdim ki, verilişdə təqdim edeyim. Və Şirin dayıya verdiyim. Sonra Şirin dayı mənə maraqlı bir söhbət elədi. Dedi ki, telekanal müdürü mənim dostum olsa da, ona bir hədiyə almaq lazımdır. Bir növ təşəkkür olaraq. Mən də eləmə tənbəllik, hədiyənin böyük kiçiyi olmaz dedim. 500 manat məbləğində pulu Şirin dayıya verdim. Ki, mənim adımdan az da olsa böyüksə, beləsən bir hədiyə alıb verərsiniz. Gəldim həvəsli, böyük bir sevinç hissiylə. Bugünkü tarixdə oturduğum bütün çayxanaya, bütün kəndi yığdım. İndi mənə göstərəcəyini bildirdiyim, bütün elmi ixtiramı, bəli, elmi ixtiramı göstərəcəyini bildirdim. Hətta mən tək deyildim, orada bir uşaq da var idi bizim şair qardaşımız. Qandım, qandım. Onu da çəkəcəkdilər, onun da şeirləri orada gələcəkdi məndən öncə. Nə oldu? Veriliş efirə getmədi. Həmin dəqiqədə orada bir film izlənildi orada. Böyle şey olur mu ya? Olmuyor he. Kaç olmuyor. İndi siz deyin. Şirin dayı. Sizin Şirin dayı. Fırıldakçıdır yoksa yok? Erbat da fırıldakçıdır. Evet. Hayır. Fırıldakçı sizsiniz. Ha kardeş bir diyanın bir darı. Fırıldakçıydı niye pul verirdiniz? Ballı xalam əsəbləşmə. Ay ballı xalam əsəbləşmə. Ha kardeş. Bir dəqiqə diyanın. Hələ cəmalata fırıldakçı deməyə tələsməyin. Bu bir iki günə gəlsin Şirin dayı. İnşallah öyrənər görək nə məsələdir. Fikirin dayı hələ heç kimin puluna qalmayıb. Bax elə. Bəlkə mində orada iş alınmayıb, bəlkə söhbətləri alınmayıb. Nəysə belə bir şey var ki, bu Şirin dayı yalan deyib. Qoy indi gəlsin, hamısını aydınlaşdıraq. Sizdən də pul alıb? Xeyr, məndən pul almayıb. Amma pul alsaydı ondan yaxşı idi. Məndən qəssabxanadan 20 kiloqram danət aldırıb. Danətin 2 kiloqram neçəyədir? 10 manat. 10 manat. 10 manatı vır 20-yə nə qədər eləyir? 200 manat. 200 manat da mən atıb gedim. Bayağı iyi para yani. Başa düşmədimi? Sizə də söz vermişdik ki, televizorda göstərəcəklər. Bunu bildi, yaxşı bu. Nəyisə çalaq edir. Siz nə edirsiniz ki mənim? Mənə də söz verdi, plan gedən kanalda yox. Başqa bir kanalın səhər proqramında mən də göstərəcəklər. Mən həmin vaxt hər düşünmədim. Ballı xala. Bəli. Həmin vaxt
Mən səhər proqramını izlədim. Mənim haqqımda heç bir nə söz, nə söhbət, nə də çəkiliş getmədi. Siz şəkil vermişdiniz ona? Xeyr, şəkil verməmişdim. Öz telefonu ilə çəkmişdi. Başa düşmədim. Şirin dayı heç telefonda fotoaparat, kamera heç nə yoxdur axı. O necə çəkə bilərdi? Ya Tapşan abi, yetər ya. Bax, elə mən də ondan şübhələnmişdim. O mənim şəklimi çəkəndə, mən ondan soruşdum. Şəkil hanı ver baxım. Mənə nə desə yaxşıdır. Nə dedin? Dedi, şəkli Türkiyəyə göndərdim. Mən də buna inandım. Dedim, həqiqətən yəqin Türkiyəyə göndərəm. Mən orada inandım. Amma şübhələndim ki, bu şəkil telefonda yoxdur. Deməli belə qardaşlar, gəlin belə danışaq. İki gündən sonra inşallah Şirin dayı gəlsin. Gələrsiniz burada, oturarsınız. Bir yerdə bərabər fikrə gələrik. Görək ki, bu niyə belə eləyib? Bu niyə sizə yalandan deyib? Burada nə fikri var idi? İnşallah hamısını yoluna qoyarıq. Biz indi qadın xeylaqları yıldır burada. Siz kişilər bizimlə danışmaq biraz düz gəlmir də. Bu heç kişi söhbət olmadı. Kişi belə söhbət eləməz. Kerim! Kerim! Siz Şirin kimi kişinin kişiliyinə şübhə edirsiniz? Hə? Durun, cəhənnəm alın, buradan gedin. Anne, nədən bağırıyorsun anne? Zəhirmar qara yara anne. Mənə bax, sən nə türkçə danışırsan burada? Azərbaycanlısa Azərbaycan dilində danış da. Ya isminizə bayıldım amma qəlbimi qırdınız şu an. Baxın, mənə bu gülə Şirin dayı qoyub. Mən neçə gündür məşq edirəm ki, Türkiyədə çıxışım var. Müəllim yana gedirəm. Üş, türk olub mənim üçün. Durun ayağa. Ayağa dur. Bax elə. Bu yana keç. İkiniz de. Sürüşüm. Sürüşüm! Neyse döktüm. Geç! Cehennem olun buradan. Köpen şahı. Dirəmə ballıq Allah. Nə tər qışqırdınız yazıqların üstünə. Yəqin onlar hələ də koşuyorlar. Qoy gedin baxın görün. Onlara elə lazımdır, deyilə. Hə, biz elədir. Qoy gedin baxın görün, mənə necə qaçırlar onlar. Ged, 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 ay doğuşan, yerin. Bəlkə də elə fikir edirlər ki, biz onların dalından gəlirik. Fikir verin, elə qorxdular. Hə, sən fikir verirsən mi? Şirin kimi qoçaq, ağıllı, İgid kişiyə şər atırlar olar. Az ürəyim patlayır da ana. Ufay ballıq. Qadan alım, ay Şirin. Sən də yaxşı da, görsən heç Şirin dayını tanımırsan ki. Heç ondan çıxmaz da elə şeylər, hə? Sənin nişanın da elə özünə görə deyil. Bəli, bax. Deyirəm, sağ ol sən, ay Şindir. Sən də Şirin barəsində belə şeylər fikirləşirsən, hə? Ayağa dur, get çay gətir. Özü də bana çox rəngli eləməyinə. Biraz açıq elə, davlenikim var. Allah Allah. Ay can. Deyirəm ki, bax, olar olmasın. Olaq mən, ya sən özün. İndi bax, o boyda adamlar durub gəlirlər. Bəyəm onlar yalan deyirlər. İndi Şirin dayı da dəcəldir də. Gəlim ona alaq boynumuza ki, Şirin dayıdan nə desin çıxar. İndi bunlar da yalan demirlər ki, bu boyda kişilər durub gəlirlər bura. Deyirəm, aşın böl. Mənim kişim Şirin adam zədə allatmayıb valla. Heç kim allatmayıb, onda elə şey yoxdur. Ola bilər indi bəlkə də orada studiyada onun bir tanışı var. Bəlkə olmayıb da, ona iş düzəlməyib. Apallı xala, qadan alıb, gəl belə danışaq da. Şirin kişinin heç Türkiyəyə ayağı dəymişdi. Yox, birinci dəfədir bu adam Türkiyəyə gedir. Heç Türkiyədə tanışı yox, dostu yox. O da ola Türkiyə televiziyası ye. Dayı, bu boyda da yalan yox da, vallaha xala. Sən Şirin kişin, süddən çıxmış ağ qaşıq deyil de. Aşıl, mənim kişim fırıldaqçı deyil. Allah qoysa gələcək də nə, hər şeyi yerinə qoyacaq. Yer get, çay süz get. Ürəyim partlayır mənim. Heç olmasa çay için biraz sakitləşim. Sən inanma. Of, ay Şirin, ay Şirin. Sən nə oyunlardan çıxırsan, ay Şirin. Sən mənim başıma yazırsan.
Ha Sümbül. Ha almışam, almışam. Bütün malları almışam. Ha bütün günü günahta kalmışam. Yorgunçuluktur. Ha ha. Narahat olma. Yaxşı, yaxşı. Yaxşı, sağ ol. Bu? Orxan. Orxan da bu. Boy. Əhməd. Ne yok, ne tersin? Sen hara, bura hara. Ne yapacaksın? Eyleşin, eyleşin. İşten alakadar gelmişim, burada biraz biznesler görmüşüm. Bunlar da... Hanımlar kimdir? Mariana Hanım'dır, Tatiana Hanım'dır. Tanışalım. Haa, açın fiyatını, açın. Burada biraz işlerimiz var, biznesler. Ne zavut? Ahmet. Ahmet benim çok eskiden arkadaşım, çok güzel arkadaşımdır benim. Uzun illerin söhbətdir. Başka ne var ne yok? Sağ olmasın. Sağ olmasın. Sen burada ne yapıyorsun? Ben de biraz... Bakıda biz işler görmüşüm. Şimdi gelmişim burada mağaza dalıp aparmalıyam. Abi iktisat işlerim de böyle. Bizde de burada deyler. Ben de biznes kurdum burada. Ha, laf yaş, ya, laf yaş. İşlerim her şey kaydasındadır. Şükür, şükür. Her şey yakışıdır. Yakışı olsun. Hanımlar bu şerikindir. Bəli, mənlə beraber bir yerde çalışırlar. Aha. Bir yerde işleyirik. Ha, siz Türkçe de biliyorsunuz. Evet. Ha, bize yakındır. Evet, evet. Oo, Tatiana. Mariana Hanım. Mariana. Mariana. Siz Türkçe... Türkçe anlamıyor. Ha. Türkçe bilmir. Ha. Türkçe yakışık bilmir. Ya ben de biraz konuşuyorum ama öyle böyle. Говорит немножечко разговариваю, но это не сложно. Ну ё, не, ну я по-русски знаю. Ну турецкий чуть. А. Мы снимаем русское кино. Как пошло? Нормально? Nasıl ha? Koy. Şirin daha. Ya Şirin daha. Şirin daha ne daha? Salam bir. Sen neymişsin? Az bana bir daha paylaşmasın öyle. Merhaba. Sen Allah sen burada neymişsin? Ben? Yoksa sen burada neymişsin? Ben? İşte. Kim gönderir seni buna? Az ben geri akıllarım burada. Orhan. Orhan gel gel. Harada sandıktan. Bak hemen oğlan dedim Orhan. Eyleş. Eyleş. Çok şükür Allah sana çok şükür. Hey pencereyi cırılıktı adam bana. Ya onu bir deyil hadi aşırın daha. Ben ne bileyim bir deyil. Hayır gör bu ne kadar oldu. Bir taraftan oldu. Sen de daha söhbet edin. Gör bu ne kadar oldu. Çektir pahalı sekreterlere bak. Değil mal da bizden gelmiş. Ay Orhan. Yandaki mallara bak. Değil ki. Kızlar Melnik ölü. Orhan, kim bir oğlan var. Sen ikimizin canı düzünü dene. Melnikçilerimi ben de burada beton zavodun sahibiyim. Beton anlatıyorum. Gel işte. Ay bildim iyi anlatıyorum. Ay sağ ol. Ama burada bir şey yoktu. Ay bildim lan. Bes
Sen işçilerin de öyle. İşçilerin ya koy bunun yanında gelişsin. İşçileri de çok. Buna işçileri tavşırma. Hala gittin. Olmaz. Bu Chris Han'ın oğlu da hiç sen bunu tanımırsan. Dediğiniz kadarı. Az kadar. Ömer Ahmet'e yakışı bir oğlan kimi tanırım. İnanmıram ki. Şirin daha gördün mü inanmırdın? Bayağıdan sana özümü daha lez valiram ki bu kişi benlik dön. Hakikaten bularız dedi şimdi. Ay yok ben inanmıram. Sen ona de ki ben dediğim ona çatmır. Denen ki onun güneşi söndü. Ahmet neden söndü? Aç bir sana bak Şirin'da. Sen laf böyle beni boğaza yığıbsan. Lazım gelse Orhan da götüreceğim. Bu iki tane kız da götüreceğim. Özümle. Aparacağım düz Sümbül'ün yanına ki göstereceğim ki bunlar benliktir. Ve elle kolla danışma emeğinle. Bu Semen Zavod'un direktörün yanındadır. Ne böyle böyle danışsan ha? Valla sen kadına değmesin. Ha, bu benim. Senin alaşını aldırdı baş verirdi ama burada ben... Ahmetlik bir şey yoktu burada Şirin dayı. Ne anmırsan sen necə beni şantajla, yani burada bir şey yoktu. Beni şantajla hayatımı devam elətdirirsen. Ay şimdi ben kimmiş onu neçə veririz valla burada. Bakır ben de neçə. Şükürde on dostu. Ay iş adamını sen avarasan axı. Sümbülün pliyle gelip burada oturup iki Rus kızın yanında kef edir. He bunu çektiği sigarete bak ay kişi. Ha bunu da Orhan verdi be ya Orhan. Sigaretim kurtarmıştı. Ay ömür boyu ha. Bay Şirin dayı. İsmail abi de yok. Sağ ol. Sağ ol Ahmet. Kepte size. Ha? Yo. Yine nedir bu Ahmet'i salmasan çenginin altına? Her gün götürer çiğnimden. Ay İsmail. Hitler'in oğlu. Şirin dayı. Burayı yığıp ey. Hara gelirem beni kara bakara izle. Değil bu kızlar. Bir de ben bağışta Orhan'dı, dostumdu. İş adamdı, tanış ol. Tanış ol. İsmail'di. O da İngo olmaklardandı. He. Gel hara gez, kızlar sendi. He İsmail. İndi sen böyle. Ağlı kişinin oğlu olmaz ondan. Özüm biraz ağlı işte, öyle demişti. Ben der ki, bu kızlar var, hey bu sarılar. Bir iki, bu şey, bu kim mallardı? Maldan izan gelmiş ha. Bu kim mallardı? Ben değil. Ama daha, yakşı mallardı ha. Şimdi daha ama pis mallıdır ha. Deyirəm, deyirəm, ay Şirin dayı. Bəlkəm sənə aparım biz gəzməyə. Hamımız bir yerdə gedək gəzəm, ha? Mənim bugün qonaqlarımsınız. Gedirik yeməyə, içməyə. Sağ ol, ey, sağ ol da, sağ ol. Şaka yapmışsan. Bizdə şaka olmaz. Gidəlim. Onu da gidəlim. Durun. Bunlar da aparsın. Sen gidelim. Sen gidelim. Ben. Gör gidelim. Biz nereye bunlarla? Beraber benim konaklarım siz, ben sizi konak atarım. Gidelim, gidelim. Gidelim, gidelim. Gelin, gelin. Dost, ağzı olun, gidelim. Gidelim, gidelim. İnşallah bizi koşuruq, Allah koysa odaları söktürəcəm, eləyəcəm. Betondan eləmək istəyirəm, istəyirəm biraz təhlükəyə salım da, düzdür bura. Ey, dayan, o torbalar nədir orada, göçək? İndi bura istirahat zonu, istirahat yeridir, və Şirin dayı, indi bir də düzü koşu eləyirik də. Yəni bura, açığı bura mən atamındır, indi götürmüşəm özüm, jen eləyirəm də, özüm düzü koşu eləyirəm, özüm baxıram buralara. İnşallah görək nəsir olur bunda. Ama orada turlanırlar ha böyle tuturlar. Oğlak ne var? Oğlak ne var? Başka, başka alem. Bura, bura güzel yerler. Turistler zahtarı burada çok olur. Buralar turistlerle kaynaşırlar. Bu güzel yerdi ha. Güzel yerdi. Evet. Bəli, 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 bəli. Garson!
eşitirsən de Şirin dayı səsiz oldu. Şəlalənin səsi. Əla deyil bura, çox güzəldir. Gəl Şirin dayı, gəl. Hörmətli qonaqlarımı mən burada qarşılayıram. Görürsən ki, burada heç kim oturmur. Siz də mənim hörmətli qonaqlarım olduğunuz üçün buranı qəşəng. Hə, o bir də otur görək. Əyləşin. Köz, köz. Əhməd mənim, köz. Sağ ol. Sağ ol. Sən Şirin dayı. Qarson. Mən o yediyim yeməklərdən doldur bura qonaqlarım var. Gözəldir. Gözəldir, buralara baxırsan hələ. Hə, Şirin dayı. İstəyirəm bu buranı sökəm dənə arxada var ha. Buranı sökəm dənə qəşəng taxtadır da bizdə taxta yaramıraq. Çünki betondan bir dənə iş görəm orada yaxşı. Sonra bu şəlalax yuxarıdan. Onu istəyirəm dənə qəşəng dənə turbadan zatlar nəsə bir şey eləyəm. Çox maraqlı görsənsin də. Səsi çoxdur. Səsi çoxdur, hə. Başa düşürəm. Hey, sən girin olsun. Bala, dəli bax. Hə, çəkin bax. Bu su var ha. Bu qədər su sənin nəyinə lazım? Ya suyun qabağını kəsir. Bir dənə də bastroyka burada 6 bloklu. Ey bollu. Nəyin lazımdır bu burada su? Şirin dayının ideyaları çox böyük. Ay bir dənə mən ağsaqqal sözü başqadır. Əlbəttə onu deməkdir. Ağsaqqal sözü bizim üçün həmişə yaxşı olubdu. Məsləhətləşərək inşallah görək Allah qoysa olsa eləmək olar. Hə, elə. Ay bizə sən telefonun çalır Şirin dayı. Ha, bu zəhrəb yanmış. Çox gözəl damaşı var. Ay dan, hə. Hə, bala. Hə. Nə tarih? Tarihsin, hə? Hə, nə tarih? Sən nə, bəs mən nəyəcəm, hə, burada? Hə, pasportum üstümdədir. Həyə, burda biz tüturək qayalığın altıdır. Üstümdədir pasportum. Yox, bu nədir, hə? Kartda bir balaca pulum vardı. Elə o da axşam oteldə getdi də nə ora-bura. Sən bəri bax. Bir imkan versən bir dənə görə. Sən orada ballının kartı var, pensiya kartı. Ondan... Nətər, onu da xərc etmisən? Ay, bir sən hardayam mən? Bu göl var, göl, hər tərəfi su. Şalalı axır, ha? Hə, o pullu oğlan vardı, ha? O Orxan, Orxan, hə? Onun obyektində oturmuşum. Nətər, mən ona nətər deyim mənə pul vergidən? Buyur. İsmail'den pul isteyeyim ben. Ha dayan görüm. Ha böyle dur görüm ha. Beş dakika ben gözlüğün geldim. Yaxşı.
benim başımı oynatsın. Görürsünüz de bu gedada. Bilirsin. Buyur. Bunlar hara etti he? Dön efendim. Abi, burada bu çocuklar eğleşmişti. Nereye gittiler? Onlar hepsi gittiler. Nereye bilmedin? Valla bilmiyorum. Yemek hazır ben. Yemekleri getireceğim şimdi. Hesabı sen ödeyesin dediler. Gittiler. Ben harada de. Ben pılım var be. Valla bilmiyorum. Yemekler hazır. Abi ödemezsen polis çağırırım. Var polis çağırma. Dön görün görün. Ne fikirleşirim. Valla. Dön görün. He bu ne başıma uğraşıyor. Valla. Vay dede. Ne karacağım he ben? Ne oldu he? Bunun ahırı ne olacak? Ben ne diyeceğim ha kişi? Hiç şimdi... Aşkım! Şirin ne de? Dayı harada kaldı he ben? Dayı zat ne de he? Birinden dayım benim senin. Ne? Senin sözünden beni çıkıyor. Ben sana Ahmet dayı demeliyim. İstiyorsan demeyin. Otur burada bekleyin uşaklar gelirler onda. Ay yok diyen Ahmet dayı. Bir dakika diyen. Ya koş sumkamı götürüm. Koş sumkamı götürüm. Ya aç. Ya. Nedir? Telefon ver bura. E telefon nerede geldi? Değil mi telefona? Burada sualları ben veririm. Telefonu ver bura. Buyur. Buyur onu da sen getirirsin. Şu kabağıma. Ay ne zibile düştüm ben aç. Ben neyini? Ben neyine lazım idim? Sen neledi hamsı? Hamsı sen işlerdi. Sarıp zatına neledi Hüseyin? Bu bana lazım idi. Ver telefonu mevkadan al.